Əziz tamaşaçılar, mən Doktoryalıoğlu təqdimatında tibnamə efirdədir. Bu dəfə tibnamədə əsas mövzumuz uşaqlarda, hamilə qadınlarda, böyüklərdə qan azlığı problemləri və onların həlli barəsində danışacağıq. Mövzumuzu Propolis Təbii Məhsullar Mərkəzinin rəhbəri İlham Atakişiyev ilə işıqlandıracağıq və maraqlı resept hazırlayacağıq. Bugünkü mövzumuzda biz balın qan azlığı problemlərində hansı formada istifadəsindən və təsirindən danışacaq. 8 mart Qadınlar Bayramı münasibətilə Apiftoterapiya Mərkəzində revmatoloq İlqar Məmmədov və kosmetoloq Marina Quliyevanın qəbulu ödənişsizdir. Bundan yararlanın. Təbii üsullara üstünlük verənlər tibnaməni izləməyi unutmayın.